bizə el və vətənpərvərliyi aşılamaqla yanaşı, bizim xüsusiyyətlərimizdə də dəyişiklik edir. Bədii əsərlər vasitəsilə biz öz xüsusiyyətimizdə mənfi cəhətləri aradan qaldıraraq tam şəxsiyyət kimi formalaşırıq. Mənim ən böyük arzum bu layihənin daha da genişlənməsidir. Mən Cəlilabad rayonu Göytəpə şəhər Vasif Hüseynov adına 2 nömrəli tam orta məktəbin 10A-sinif şagirdi Fərəcova Rahidə. Oxuduğum kitab haqqında sizlərlə təəssüratımı bölüşmək istərdim. Oxuduğum kitab Fyodor Mikhailovich Dostoyevskinin Seçilmiş Əsərlər kitabıdır. Bu kitabın içində 4 əsər yer alır. Nitoska Neslanova, Bəyaz Gecələr, Dəyyus və Utancaq Qız əsərləri. Oxuduğum kitabda ən sevdiyim əsər Nitoska Neslanova oldu. Amma əsərin bir mənfi cəhəti ondadır ki, əsər yarım qalmışdır. Bunun səbəbi isə 1849-cu ildə yazıçının həbs olunaraq Sibirə göndərilməsi idi. Bu əsərdə qızın həyatından bəhs olunur, anasının və ögey atasının münasibətlərindən, anasının ölümündən sonra həyatına dəyişməsindən və başqa bir mühitə düşməsindən, bu mühitin onun öyrəşməsi üçün necə çətin olduğundan danışılır. Kitabı çox sevdim, məndə çox gözəl təəssüratlar oyatdı. Sonda isə kitabla inkişaf edək layihəsinə bizlərə bu təşəbbüsü yaratdığına görə təşəkkürümü bildirirəm. Mən Cəlilabad rayon, Göytəpə şəhər, Vasif Hüseynov adına 2 sayı tam orta məktəb, 11A sinif şagirdi Əliyeva Türkiyə. Mən bugün sizlərə danışacağım kitab Eyvaz Əlləzoğlu haqqındadır. Eyvaz Əlləzoğlu 1956-cı ildə Gürcistanda anadan olmuşdur. 1979-cu ildə Tiflis Dövlət Pedagoji İnstitutunda olmuşdur. 1980-ci ildə mətbuada çıxış etmişdir. Əvvələ bunu deyim ki, kitab çox maraqlıydı. Məndə xoş təsirlər baş verdi. Eyvaz Əlləzoğlu odunçu geri qayıdır. Yazar bu romanda Gürcistanda Tərkəmə kəndinə xalqın oturaq həyat keçirməsindən, adət-ənənənin dəyişkənliyindən bəhs edir. Romanın qəhrəmanı Sədrəddin kişi tamamilə başqa mühitdə böyümüş, özünə məxsus ləhcələri var. Sədrəddin kişi övladlarına nəsihət edir ki, özünüzə yaxşı dost seçməyi bacarın. Bizləri bu şəraiti yaratdıqlarına görə kitablarla inkişaf edək layihəsinə təşəkkürümü bildirirəm. Mən Qoçzadə Ləman, 7 əsr şagirdiyəm. Kitablarla inkişaf edək layihəsi biz ədəbiyyat sevərlər üçün bir dəyişiklik oldu. Əvvəllər bədii əsərlər oxuyurdum, indi isə daha çox oxumağa başladım. Beləliklə dünya görüşüm formalaşdı, nit qabiliyyətim zənciləşdi. Əslində belə bir layihənin gənc nəslin yaratmasını gözləmirdim. Lakin buna baxmayaraq, bu layihə bizim üçün çox dəyərlidir. Bu layihənin təşkilatçılarına hamısına öz dərin minnətdarlığımı bildirirəm. Mən kitablarla inkişaf edək layihəsinin məktəbimizə hədiyyə etdiyi kitablardan Əzizlan Hara kitabını oxudum və çox bəyəndim. Sizi də bu dəfəyə dəstək olmağa çağırıram. Gəlin birlikdə kitablarla inkişaf edək. Gəlin bir olaq, çünki biz bir olanda bir Azərbaycan oluruq. Mən Abbasova Zəhrə, 7B sinif şagirdiyəm. İlk dəfə kitablarla inkişaf edək layihəsini eşitdikdə çox sevindim və qürurlandım. Bu layihənin mənə göndərdiyi kitabları oxumağa başladım. Bu kitabları oxuduqdan sonra özümdə çox dəyişikliklər hiss elədim. Artıq mənim nitqim zənginləşmişdi, dünya görüşüm çoxalmışdı. Mən artıq inanıram ki, bu kitabları daha çox oxuduqdan sonra gələcəkdə də özümü bu xüsusiyyətlərə yiyələnmiş şəkildə